Fövqəladə hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən Bakı şəhəri Nərmanov rayonu Müzəffər Nərmanov küçəsi ev 4 ünvanında yerləşən zavotda plandan kənar yoxlama keçirilib. Fövqəladə hallar Nazirliyindən verilən məlumata görə yoxlama zamanı yanğın təhlükəsizliyi sahəsində çoxsaylı nöqsanların mövcud olduğu aşkar edilmiş nöqsanların insan həyatı və sağlamlığına, ətraf mühitə və dövlətin əmlak maraqlarına birbaşa təhlükə yaratdığı müəyyən edilib. Belə ki, müəssisənin ərazisində bina və tikilərin yanğınə qarşı ara məsafələri vaxtaşırı yanar-tullantılardan təmizlənməyib. İnzibati binada istehsal sahəsi normalara uyğun təxliyə çıxışları ilə təmin olunmuyor. Bina və qurğular avtomatik yanğın xəbər verici siqnalizasiya və tüstü xaric etmə qurğuları ilə, yanğınə qarşı su təchizatı sistemləri ilə təmin olunmuyor. Elektrik təsərrüfatı elektrik qurğularının quraşdırılması qaydalarının tələblərinə uyğun quraşdırılmayıb. Qeyri-standart elektrik qızdırıcı cihazlardan və odun sobalarından istifadəyə yol verilib. İnsanların və qiymətli əşyaların köçürülməsi üçün təxliyə planı tərtib edilməyib. Obyektdə mövcud olan istismar müddəti başa çatmış od söndürənlərin tərkibi yenisi ilə əvəzlənməyib. Obyektin tələb olunan zəruri sahələri ilkin yanğın söndürmə aləti və vasitələri ilə təmin olunmub. Nəticədə yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinin pozulması faktlara aşkar edilən zavotda rəngləmə xəttində işlərin görülməsinin dayandırılması barədə qərar qəbul edilib.